Çayın soğudu da tezeliyem. Yok. İstemiyorum. Kanı niye karadı? Ne olur? Daha ne olmalıydı ki? Bu ne hayattı biz yaşıyoruz? Yatığı? Bayağı baktım yatırdım. Gör ne günlere kalmışım. Teymur'un kabağında gözü kör geliyor. Frengiz'i görende yalandan yüzüne irişirim. Her defa Cövdet'le yüz yüze gelende yüreğim ile esirki deyirəm Allah. Öyle bir söz deyər ki değmişim duran yerde kanım dökülür. Küçüğe de çıkabilmirəm. Komşular salamı kinayeyle verir. Kör elədi de dünyanı bacım. Kör. Kaçtı. Sümüğümüzü itin sümüğüne caladı. Ere bakayım. Arvadın gözü tutulanda yakın durmadı. Çıktı aradan. Cemaattan ar eləyirəm. Yoksa onun yüzüne de bakmıyorum. Çünkü bacın o kadar qürursuzdu ki. Bilirəm ki göz açılan kimi kaçacak onun dalınca. Kurban olun özünü üzmə. Ləman. Vallahi. İnan benim qabağımı kesen sensin. Sen olmasan bir gün de yaşamam. Çünkü o benim için yok kim bir şey. Diline getirmesen de bilirim ki bacın Teymur Gül'de senin başına bir kalkıştı. Belki de Frengiz Demir ama Cövdet hafta 8 ben 9 onu göğsüne gelir. Çünkü bilirim. Cövdet'in gözlerinden okuyorum bunu. Alo? Bəli. Yasemin sensin? Bəli, mənim kimdir danışan? Nigardır Yasemin. Hə, Nigar eşidirəm. Sesin niye böyle gelir? Ne yaxşı zəng elədin Nigar? Ağlayırsan sen. Ne olub Yasemin, ağlayırsan? Pisəm Nigar, çok pisəm. Niye? Akşın gelmedi Nigar. Gelmedi? Yok. Zeng değilim ye. Yok. Niye?
Bilmirəm, nə qədər, bilmirəm. Buna görə ağlayırsan? Bayaq təsadüfən işittim. Atam bacıma deyirdi ki, mənim gözüm belə olduğuna görə akşın gəlmədi dalımca. İstəyirsən gəlim sizə. Yaxşı oldu. Nigar, qalxaq evə. Xala, bir xahiş eləmək istəyirəm. Buyur. Olar Yasəməngilə gedək. Nəyə? İstəyirsən bir yerdə gedək. Aşı, mənim nə işim var gündə Yasəməngildə? Əri gəldi yenə səndən əl çəkməyə? Yox, mənə dedi ki, akşın gəlməyib. Necə gəlməyib? Gəlməyib də gəlməyib. Bilmirəm niyə, amma gəlməyib. Gəlməyib, cəhənnəmə gəlməyib. Dünən getdin, gördün, bəsindir. Xala, bayaq zəng eləmişdi. Nigar, xala, biz vurma, xahiş edirəm. Ay qız, Sərvinaz icazə vermir. Keçən dəfə gücdən icazə aldım. Xala qurban, incəməyə xətirbə dəyməsin. Anan icazə vermir. İkinci dəfə zəng eləməyə də mənim üzüm gəlmir. Elə desə, götür özün zəng elə, əgər icazə versə, desə ki, get, ya mən səninlə gedərəm, ya da Elnur gedər, küçədə gözləyər. Yox, anıya zəng eləmək istəmirəm, bilirəm icazə verməyə. Divə, salam da deməli olmaz. Gəl. Onda atıya zəng eləyim, yaqın o icazə verər. Nigar.